qramnən su bu evdə yoxdur. Bunu mən Əliyandada mən özünə tikmişəm. Əliyandada bunu mən çölə tulluyuram, amma çölə çölə tulluyuram. Kim alırsa Allah ona tələx xeyir versin. Bu da ikinci yataq otağıdır. İkinci yataq otağısıdır. Birinci yataq otağı bu, quxnadan sonra birinci bu. Görsən bütün o 5 daş, bax bu 5 daş kürsünü görsən, bütün hamısı şkaqıl olunub. Bu mən onu satan adam, bunu satan adam belə bunu düzüb qoşub belə satmır. Bu mak, əsas onu da bildirdim ki, bu maklin evi deyil. Bu özünə ki, tikmiş şəxsi. Ablaqlı surocuna pul lazımdır, ona görə satırıq. Bu da ikinci yataq otağısı. 10x10-dur. Ev 10x10-dur. 10 on metrin 10 metrlə. Yerdən kürsü 5 daqdı, şkaqır vurulub, pəncərlər qoyulub, beşokası boru, atoplinanın duvarları çəkilib. Apa bu da hamandır. Bu da hamandır, bax. Hamandır. Hamamın içini bir daha kafe qalıb. Hamamın içi isti polo, isti aşığısı, hamısı çəkilibdir. İstiaşqatı zədin olunubdur. Bu da, bu da bu da ikinci, üçüncü yataq otağıdır, üçüncü yataq otağı. İndi çim ava, çim, çimək hissə Allah təala çimək qismət eləyə bilər. Bax. Ağlar. Yəni kənar üzü çin istəyirsinizsə gətirsin ustabaşı çıxan usta yoxlatırsın. Bunun sementinə baxın. Görün bu matli kiçən evdir, yoxsa yox. Bu da. Bu da